Selamun aleyküm. Xorazmli Dirik Top kanalımızın abunəçiləri. Bugün sizlere növbətdəki köçməz mülklərini göstərib aparamız əziz dostlar. Ürgen şəhərində 3 xanalı kvartira satıladı. 88 metr kvadrat əziz dostlar. Caylaşkan mənzilə dım zor yerdə caylaşkan əziz dostlar. Gürt durğunları izləyin bu. Bir də 02 var 02'nin arkasında. Bir anda yine Bank Kolej, əvvəlki Bank Kolejimində yine. Bank Kolejinin yan başında işi donda caylaşkan. İkinci padezdə, ikinci etajda caylaşkan 3 xanalı kvartira zudlik bilən satıladı əziz dostlar. Mənzilini aytadığım olsaq, bir an tərəfdə urologiya, səlbir yarım sət yürüdüm olsaq, bir an tərəfdə bazar, tak, kenyan yer desək boladı. İş qılıb mənzil zor, bir anda yenə bilisimo, bilisimo xatarından girib kesəyizlər boladı. İş qılıb caylaşkan mənzili dım zor edər caylaşkan, həm biz apasınız, tərəfdən əndum əcayib, həm tixari yerləyiz dostlar. Şunu azı içən tərəfdən sizlərə göstərib paramız, şu yenə ikinci etajdakı 3 xanalı kvartira satıladayız dostlar. Əgər sizə müəyyizini, cayınızı satamanda seyizlə, bir mal bizə rə müraciət etsəniz mümkün, bizə bilən cayınızını tez olaraq satasılayız dostlar. Əgər kanalımızda taz olsanız da kanalımıza abunə olub qoyunla, like-larını basınla, şunda bizə sizlərə çıraylı, sizlərə faydalı olan video roliklərini amma göstərib para verəmiz əziz dostlar. Məsələn, şu bilən video roliklərini başladık. Əziz dostlar, işin tərəfini göstərəm sizlərə xuda xalasa. 3 xanalı kvartira. 3 xanalı kvartira 88 metr kvadrat. Əziz dostlar, yenə girgəndən doğru da zal caylaşqan. Bir anda bir spalni ve bir an tarafta bir spalni aziz dostlar. Azı bir an çetten görsətəmiz, bu da xalasır, zaldan başlayımız. Yine girdik. Yine aziz dostlar, götürürler izleyin, kette bir zal. Bir anlayken bir xatar üzereyiz, remonttan çıkarış gerek. Remont etiş gerek aziz dostlar. Yine götürürler izleyin, kette bir zal. Bir de bizi balkon boğan bir naçber yerlerden kette xana etib koyalarız dostlar. Götürürlarız deyin. Ofşi metr kvadratı 88 metr kvadrat. Yani şimdi biz yani 3 xanalı kvartiramız satıladı. Bir ofşi kalidoru. Ofşi kalidorunu götürürler. Bir denen bir yenen bir xana kılsanız da boladı. Bir açılgan. Şöyle məsələn günü izni şöyle ötürüşeceğiz mümkün. Bir bir televizor korasla. Remont etkən vaxtda televizor koyup şöyle məsələn azangı çay, başkası televizor umman şöyle ötürüşeceğiz mümkün. Balkondan görsətəmiz xuda xalasa bir an tərəfdən balkonu var. Balkonunu bir de yapkalladan ədiyini kuhnaya boğan bir əziz dostlar. Ne gördür Allah'ınız deyin. Ədiyini balkonu. Bir anda kaç yol xanası durdu əziz dostlar. Bir de hiç kim yaşamaydı çünkü ələşmət mislə birini bir xatarı remont etmiş gerek əziz dostlar. Atapla inəsi ötüb durdu. Atapla inəsi ötükən katyolları işlət durdu. Denli xana katyol xana üçün bir de yine kuhniyə seyizə boladı. Ya xalasazla bir malal bir açıbər seyizlərin boladı bir de bir kəli üç durdu. Bir malal açıbər əsladan balkon etib koyu arası aran tərəfinin zalını bəklə seyizlərin boladı. Opsiya bir remonta gəlib durdu, ləkin əziz dostlar, o kommentariyədə yazışlarınız mümkün axırı gəplərini. Remontunu, niyəkən, bu niyəkən, köynəkən deyib. Ləkin remonta gəlib durğan cay. Yəni, bir də bir xana istəyiz boladı. Kərüşdən kurulğan əziz dostlar. Biton məhz, kərüşdən, köynə doğan məhz. Bir də yenə bir spaniyəsə əziz dostlar. Bir yəndə bir malalı diski xana etib qoşlarınız mümkün, ballar üçün. Bir kiçikinə, bir iki, iki əlləyə bir 4-5 metr bayız dostlar. Metr kvadratını, ləkin toşunu bilməyəm mən. Yəni, götürürlər izləyəm bir xana, zalını göstərdik. Bir-bir xoş kəsi. Yəni, yenə bir spalini əziz dostlar. Yenə bir spalini. Xatabla yenə sötkən verəm. Bir xatar remont etəsilədən əcayib ətib yaşıyor əslə. Bir an tərəfdə götürürlərəz deyin. Sanüzel banisi caylaşqan. Banisəm kətdə götürürlərəz deyin. Bir ərə bir malal 2-3
Şimdi şu maşin hamsı kavradı. Acayip su gazdan muamma yok aziz dostlar bu domda. Su gazdan suvadan muamma yok. Katol işlettirdi. Turbalar hem mesela hazır tazadan koyulgan. Yine şimdi biz hani 3 kanalı kuartelamız satıladı aziz dostlar. Ekranda numaralarını koyup koyamız. Yurtturbalar izleyin balkon. Yine bir kanası var. Bir an tarafta bir zalı. 2 tane spalya aziz dostlar. Bir de yine tuvaleti bir yanda bahanesi caylaşkan. Ekranda numaralarını koyamız. Telefon klavyesiyle bir de yine diğerini tuvaleti. Lekin remont talep ettirdiyiz dostlar. Bahasını aytadigan bo'lsak, bahası 270 milyon şu duruşunda satıladı. Remont şu duruşunda satıladı 270 milyon. Lekin eğer telefonlaşıp bemalol telefon klavyeringle gelişiladi bahası naliçi bo'ladigan bo'lsa gelishtirib beriladi dostlar. Bemalol telefon klavyesiyle. Mesela şu bile hidrolik ne külliyimiz? Telefonlaşa veresle. Gelişti, berlade.